Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Kanalıma xoş gəlmişsiniz. Bugünləri mən sizə yarpaq xəngəli reseptini paylaşıram. Bizə lazımdır 3 ədəd yumurta, 1 xörək qaşığı duz, ilıq su və un. Bir də əzizlərim, mən təpitmə eləyəcəm. Təpitməli xəngəl çox qəşəng olur. Siz istəsəniz 1 kiloya 1 ədəd yumurta istifadə edə bilərsiniz. Mən ama həmişə elib ki, birini də artıq eləyirəm. Onda daha qəşəng olur, bərk olur. Duz qarışdırırıq. Nəzərə almalıyıq ki, bərk xəmir yoğurulmalıdır. Ona görə də su çox istifadə eləməyəcəyik. Az-az istifadə eləyəcəyik sudan. İndi 10 dəqiqə qoyuruq dinlənsin. Ondan sonra hissələrə bölüb kündələyəcəyik. Dəyərli izləyicilərim, xəmirimiz tam özünü tutub, hissələrə bölək. Sacımızdan asılı olaraq kündələri o ölçüdə eləyərik. Belə. Kündələdik, indi də üstünü klonkanla örtürük. 5 dəqiqə dinlənsin, sonra yayaq. Kündəmizi yayırıq. Nə qalın eləyirik, nə incə eləyirik. Yəni, orta olsun. Əzizlərim, sizə göstərmək istəyirəm yaxından. Baxın, bax belə. Nə qalın, nə nazik, orta. Çox qəşəng olur bax belə xəmir. İndi də aparırıq sacın üstünə. Bir iki saniyə keçir, götürürük, çeviririk o bir üzünə. Çünki çox qurulmasın. Quruyanda rahat kəsilmir, ovulur, qırılır. Yəni səliqəsiz itir. Baxın, bax belə hazır. Yığıram taxtanın üstünə. Və yaxud da dəsmalın üstünə. Bir daha göstərirəm. Baxın. Çevirmiş. Bu axırıncı xəmirimizdir, kündəmiz. İndi bunu da təpitmə eləyirik. Sonra doğruyuruq. İndi bunların üstünü biraz şotkanla təmizləyək. Yəni ununa görə. Unlu qalanda sonra suda ki xəngəl eləyirik pörtədəndə onu unlu olur suyu. Yaxşı görünüş olmur. İndi də yuxaları üst-üstə qoyuruq. Mən yuxanın bu qıraq hissələri var. Mən onları ayrı kəsib götürürəm, şorbalara istifadə edirəm. Yəni siz istəsəz onu da elə istifadə edin, kəsin, yəni xəngələ. Bu hissəsini mən kəsirəm, götürürəm. Siz ölçüsünü necə istəsəniz, yəni ola bilər ki, balaca istəyərsiniz, ola bilər böyük istəyərsiniz. Mən xətkeşlə də kəsirəm ki, yəni əlimin altında əyri getməsin. Belə. Üst-üstə yığırıq müəyyən bir qatını. Belə eləyirik və doğrayacaq. Dəyərli izləyicilərim, gördüyünüz kimi hamısını doğradım, dəsmalın üzərinə sərmişəm ki, tam qurusun. Bu quruyandan sonra mən bunu torbalara yığacam. Yəni, məsləhətlidir ki, quru yerdə saxlanılsın.
Əziz izləyicilərim, videoma baxdıqdan sonra like etməyi, abunə olmağı unutmayın. Allaha əmanət olun.